Selam, Tebriz'den telefon vururuz. Sualımız var. Tümbetin Ermeni Heydər Əliyan ne yolunan İlçibəy hakimiyyətin əlinə keçiddi və nə cinayət və nə xiyanət bu Azərbaycan xalqına və ölkəsinə edib və edirlər. Sağ olasız. Salam olsun dünyanın bütün Azərbaycan xalqinə və Təbrizə və Təbrizdən sual verən qardaşımıza. Mən Bakıda yaşayan zaman Azərbaycanın siyasi və ictimai məsələlərini izlərdim və ara sıra Xalq Cəbhəsinin binasına baş çəkərdim. O zaman metro sahilin O zaman Xalq Cəbhəsi metro sahilin ətrafında yerləşərdi və mən bir sıra üzvləri ilə müzakirə edərdim ki, şərif, mübariz, xalqsevən insanlar idilər. Və amma təşkilatın zəifliyi və həm kadrlarının azlığı və zəifliyi hiss olunardı. Və sayır. Sözün qıssası Xalq Cəbhəsi hakimiyyətə gələndən sonra iki cahil daxili və xarici siyasətdən baş qutarmayan ya çox az baş qutaran və mənəm deyən biri etibarsız Məhəmmədov, biri də surətsiz Surət Hüseynov. Şəxsi elçibəyi və hakimiyyətini məntiqsiz tənqid etdilər və suyu tökdülər Heydəriyanın dərmanına. Və həmçinin daxili ruspərəslər və Moskov və dünyanın başqa dövlətləri Heydəriyanın yaltaqlığına və satqınlığına və Yezidi kürd olmasına görə Heydəriyandan himayət edirdilər və elçibəyi istəmirdilər. Və gecə gündüz plan tökürdülər ta ki cahil Surət Hüseynov yaxşı rəqs oynadı. Yeri gəlmişkən öz şəxsi xatirəmi bəyan edim. Mən o zaman mikrorayonlarda yaşırdım. Səhər tezdən getmişdim çörək almağa. Çörəkçi mənə dedi ki, dövəyə çıxma işiyə. Mən güldüm. Mən dedim nəyə? Gedim evə. Dedi ki, Surət Hacıqəbuldan tanqlarla gəlir Bakıya. Dedim, ay kişi, bu şayiədir. Hər halda yalan şayiənin oyunu baş tutdu və xalqın hakimiyyəti zirzəbər oldu və Heydəriyan hakimiyyəti suiçko yerə əlinə geçdi və Heydər butulqadan çıxdı eşiyə. O zaman New York Times, Washington Post, Le Monde Diplomatique, Associated Press nə yazdı? Yeni nəsl, bilin ki, etibar qısqanc və bəxil ideolojiyə sahibdir və bu şəxs İngiltərənin kəşfiyyat institutları vasitəsilə Avropaya dəvət etdilər, güya biznesmen adı ilə. Bu sırtıq hal-hazırda bu cinayətkar hakimiyyətdən müdafiə edir. Hər halda bu iki şəxsin ucubatına yarım trilyon dolar, yəni 500 milyon dolar Heydəriyan və İlhamiyan və xarici firmalar Azərbaycan xalqının sirvətini talan ediblər və xalqın qanını sorublar və əxlaqsızı da hədiyə ediblər. Bu iki şəxs Qarabağ xəritəsinə baxsın və vicdan əzabı çəksinlər. Sonunda ey Rus şərməramlıları, cəhənnəm onun Qarabağdan, qorxaq, rəzil, donquz, hər cayı, cəhənnəm ol. Gedə qondar Mərmərisana. Sualın ikinci qismətini başqa videolarda danışacaq. Kərim Əli Murad, Kanadanın Toronto şəhərindən. Get back!
falan yok. Gerçek de şey yok. Hey, where is your Harley? Where is your Harley Davidson? Hey, young man, again. Okay. Good to see you. Good to see you, guys. Good to see you. Thank you, nice lady.